Sonra Fəs Ağsoyunun Mahir Abulayev adına qiyas kəndi ümumorta məktəbinin Azərbaycan ədəbiyyatı müəllimi. Bildiyiniz kimi 2022-ci ildə orta ümumi təhsil müəssisələrində çalışan müəllimlərin sertifikatlaşdırma prosesinə start verildi. Bunun məntiqi davamı olaraq mən də 2023-cü il iyun ayında sertifikatlaşdırmanın test mərhələsində iştirak edən yüksək nəticə göstərdim. Sentyabr ayında müsahibə mərhələsində iştirak edib uğurlu nəticə qazanmışam. Buna görə Azərbaycan Respublikası Elm Təhsil Nazirinə xüsusi minnətdarlığımı bildirirəm. Sertifikatlaşdırma prosesinin çox mühüm rolu var. Belə ki, müəllimlərin peşəkarlıq səviyyəsinin artırılmasında sertifikatlaşdırma prosesinin çox ciddi rolu vardır. Həm də müəllimlərin əməyinin stimullaşdırılmasında da rolunu xüsusi qeyd edirəm. Belə ki, sertifikatlaşdırma prosesindən keçən müəllimlərin əmək haqqına müvafiq olaraq 10-35% əlavələr edilmişdir. Müsahibə mərhələsində mənə dəstəyinə görə Azman Təlim Tədris Mərkəzinin rəhbərliyinə, xüsusən də Təranə müəlliməyə xüsusi minnətdarlığımı bildirirəm.